Gürcüstan hökumətinin qərarına əsasən mindən çox hərbçiyə yeni tikilən binalarda mənzillər veriləcək. Baş nazirin sözlərinə görə layihə üçün müvafiq vəsait gələn ildən də büdcəyə daxil ediləcək. Gürcüstan ordusuna qayğı Gürcüstan hökumətinin xüsusi prioritetidir və hərbçilərimizə verilən qiymətə xüsusi önəm verilir. Bununla bağlı çox mühüm proqram var. Mindən çox hərbi qulluqçuya yeni tikilən binalarda mənzillər veriləcək. Bu proqramı uğurla başa çatdırdığı üçün Müdafiə Nazirliyinə, Müdafiə Nazirinə təşəkkür edirəm. Proqram davam etməlidir və mən Müdafiə Nazirindən xahiş edərdim ki, növbəti mərhələ üçün plan hazırlasın ki, bu da bizə yeni tikilən binalarda daha da çox hərbiçini mənzillə təmin etməyə imkan verəcək. Gələn ildən də büdcəyə müvafiq vəsait daxil ediləcək. Baş nazirin qeyd etdiyi kimi, gələn ildən daha da çox hərbi qulluqçuya yaşayış yerinin verilməsi üçün büdcəyə müvafiq vəsait daxil ediləcək.